İnsanlardan koronavirüse yoluxma riski olan heyvanlar ilk növbədə dəniz sakinləridir. Bu barədə RIA Novosti-yə heyvanların qorunması və biomüxtəliflik sahəsində BMT konvensiyalarının iştirakçısı olan bioloq Maria Varantsova bildirib. Onun sözlərinə görə, alimlər hüceyrə növlərinin müayinəsinə əsasən təxminən 40 növ heyvanın infeksiyaya həssas olduğunu müəyyən ediblər. Onların hüceyrələrində virusun ötürülməsinə və bağlanmasına həssas olan respiratorlar var. Xüsusilə bütün dişli balinalar insanlardan infeksiyaya yoluxma təhlükəsi ilə üzləşə bilər. Üstəlik bu ehtimal okeanarium şəraitində artır. Bununla yanaşı virusun əksinə heyvandan insana ötürülməsi də mümkündür. Bundan əlavə meymunlarda risk altındadır. Bu səbəbdən Afrikadakı gorillalar mühafizə edilir.